Qacarların müharibəyə hazırlaşması 2-ci Rusiya-Qacar. Gürcüstan müqaviləsinin ağır şərtlərlə barışmayan Qacarlar Gürcüstan sülhünün separat aktından istifadə edərək sərhədlər məsələsinə yenidən baxılmasına çalışdı. 1914-cü ildə Qacarlar dövləti ilə İngiltərə arasında Rusiya əleyhinə Tehran müqaviləsi imzalandı və Tehran müqaviləsinin şərtləri belə idi. İngiltərə Qacarlara hərbi və maliyyə yardım etməyi öz üzərinə götürdü. Qacarlar İngiltərəyə Hindistan sərhədlərinin təhlükəsini təmin edəcəyini bildirdi. İngiltərə silah və hərbi gəmilər ayırmaq haqqında öhdəliyini təsdiq etdi. İngiltərə Gürcüstan müqaviləsinin şərtlərinə yenidən baxılmasına Qacarlara kömək edəcəyini söz verdi və beləliklə İngiltərənin hərbi yardımı ilə ordusunu yenidən qurmağa çalışan Abbas Mirzə Qacarlara sığınmış Azərbaycan xanlarının ona yardım edəcəklərini nəzərə alaraq ciddi cəhdlə yeni müharibəyə hazırlaşdı. Bəzi güzəştlərə getmək üçün Rusiya çarı 1817-ci ildə Yermanovun başçılığı ilə Qacarlar sarayına nümayəndə heyəti göndərdi. Nümayəndə heyətinə Rusiya ilə Qacarlar dövləti arasında möhkəm dostluq və tərəfdaşlıq əlaqələri üçün əsas ola biləcək xüsusi müqavilə bağlamaq səlahiyyəti verilmişdi. Elə ilk danışıqlarda Şah diplomatiyası Gürcüstan müqaviləsinə görə Rusiyanın işğal etdiyi torpaqları qaytarmasını tələb etdi. Abbas Mirzənin Azərbaycanla bağlı hərbi əməliyyatlar planı 1920-ci illərində Qacarlar dövləti Rusiyaya qarşı müharibəyə sövq etmək məqsədi ilə İngiltərə Qacar şahına pul və hərbi yardımı daha da artırdı. Qacarların sərhəd qalaları möhkəmləndirdi. Tehranda və Təbrizdə metal tökmə zavodları inşa etdirdi. Qacarlar dövləti gələcək müharibədə kömək almaq üçün İngiltərənin vasitəsilə 1923-cü ildə Osmanlı dövləti ilə əməkdaşlıq haqqında müqavilə imzaladı və bundan sonra Qacarlar ingilislərin köməyi ilə Cənubi Qafqazda kəşfiyyat işləri təşkil etdi. Qacarların kəşfiyyat işlərini təşkil etməyə iki məqsədi var idi. Müharibənin başlanması ilə yerlərdə tərəfdarlarını gücləndirmək, yerli əhalini Rusiyaya qarşı üsyana qaldırmaq. Qacarlardan fərqli olaraq Rusiya onunla müharibəyə başlamaq istəməməsinin səbəbi Şimali Qafqazda dağlıq xalqların Rusiyaya qarşı müharibə aparması və Rusiyanın paytaxtında baş verən dekabristlər üsyanının başı qarışması idi. Lakin dekabristlər üsyanı Qacarların yeni müharibəyə başlanmasını sürətləndirdi və 2-ci Rusiya-Qacar müharibəsinin başlanması. 1826-cı il iyulun 19-da Abbas Mirzənin başçılığı ilə Qacar qoşunlarının Azərbaycanın şimalına iki istiqamətdə hücuma başlaması ilə 2-ci Rusiya-Qacar müharibəsi başladı və bu zaman İran ordusunun əsas hücum hədəfi Qarabağ və Gəncə xanlıqları seçilmişdir. Müharibəyə başlayarkən Abbas Mirzənin planlarının məqsədləri bunlar idi. Qəflətən Qarabağa daxil olub Şuşanı, sonra Gəncəni və Tiflisi tutmaq, Rusları Cənubi Qafqazdan çıxararaq Terek çayından şimala qovmaq. Abbas Mirzənin ordusunda Qacar ordusu ilə birgə təmsil olunurdu. Gəncə xanının oğlu Cavad xanın oğlu Uğurlu xan, keçmiş Bakı xanı Hüseyin Qulu xan, Şirvanlı Mir Mustafa xan və başqaları. Müharibənin başlanğıcında Abbas Mirzə xeyli uğurlar əldə etdi. Qacarların hücum zamanı əhali öz keçmiş xanlarına kömək etmək məqsədi ilə Rusiya əleyhinə üsyanlar qaldırdı və Gəncədə Rusiyaya qarşı baş verən üsyan 1826-cı il Gəncə və Qarabağ bütün mahallarını azad etdi. Azərbaycan xanlarının yaxından iştirakı ilə Lənkəran, Şamaxı, Şəki əraziləri Ruslardan azad ediləcək xan hakimiyyəti bərpa olundu. İrəvan xanı Həsən xan Pəmbək və Şörəyeli azad etdi. Lakin Abbas Mirzə Şuşanı mühasirəyə alsa da şəhəri tuta bilmədi. Bu müharibədə Şuşanın uzun müddətli mühasirəsi Abbas Mirzənin strateji səhvi idi. Abbas Mirzənin əsas qüvvələri Şuşa qalasının 48 gün müharibədə saxlanmasından istifadə edən Rus komandanlığı strateji təşəbbüsü ələ keçərək pərakəndə halda olan Rus qoşunlarını Tiflisdə bir mərkəzə cəmləşdirdi və buraya yeni qüvvələr topladı. Bu zaman Abbas Mirzə Bakı xan Hüseyin Qulu xana aşağıdakı məqsədlərlə əlavə qüvvələr göndərdi. Bakı limanı ələ keçirmək, Rus ordusunun təchizatını pozmaq və onu mərkəzdən təcrid etmək. Lakin Rus komandanlığı Hüseyin Qulu xanın Bakıya bütün hücumlarını dəf etdi. Rusiyanın Bakı limanına böyük əhəmiyyət verməsinin səbəbləri aşağıdakılardır. Bakı limanı Rus ordusunun Həştərxanla daimi əlaqədə saxlaması, ərzaq və sursatla təmin etməsi, lakin Qacarlar tərəfindən Şuşa və Bakı qalasını tutmaq mümkün olmasa da 1826-cı ildə Şaman xanı Mustafa xan Şirvanı, Səlim xanın oğlu Hüseyin xan Şəkini, Mir Həsən xanın oğlu isə Lənkəranı tutdu və müharibənin müqəddəratının həll olunması. 2-ci Rusiya-Qacar müharibəsi zamanı
General Yermanov uğurlarına baxmayaraq vəzifədən uzaqlaşdırılır. Yermalovun əvəzinə Qafqaz Rus qoşununa komandan İvan Paskeyeviç təyin edilir və Tiflis istiqamətində hərəkət edən Qacar qoşunları hücumlarını dayandırdı. 1826-cı il 3 sentyabrda Şəmkir döyüşündə Ruslar qələbə qazandı. Daha sonra demək 1826-cı il 13 sentyabrda Gəncə döyüşündə Abbas Mirzənin başçılıq etdiyi Şah qoşunlarının əsas hissəsi xəyanət nəticəsində məğlub edildi və Gəncə döyüşü Cənubi Qafqazda baş verən hərbi əməliyyatlar içərisində ən böyüyü idi. İkinci Rusiya-Qacar müharibəsinin həlledici döyüşü olmuşdu və Qacarlar Qafqazda nüfuzuna ağır zərbə vurmuş, müharibənin taleyini həll edərək onun sonraki gedişinə böyük təsir göstərmişdi. Gəncə döyüşünə məğlubiyyətindən sonra Lənkəranda Mirəsən xan istisna olmaqla digər xanlar Şimal Azərbaycanı tərk etdilər və 1827-ci ilin yazında hərbi əməliyyatlarda Rus komandanlığının əsas məqsədi İrəvan və Naxçıvan xanlıqlarını işğal etmək idi. Lakin Paskeyeviçin komandanlığı altında Rus qoşunları mühasirəyə aldığı İrəvan qalasını tuta bilmədi. 27-ci il mayın 26-sında Rus qoşunları Naxçıvanı döyüşçü tutur. 27-ci il iyunun 5-də Cavanbulaq döyüşündə Ruslar qalib gəlir və İrəvan qalasının talihində faciəvi rol oynadı və sentyabrda 27-ci il Sərdarabad qalası tutulur. 1827-ci il sentyabrın Sərdarabad döyüşündə Ruslar qalib gəldi və Cavanbulaq Sərdarabad qələbələrlə İrəvan xanlığının taleyi həll olundu və oktyabrın 1-də İrəvan qalası təslim oldu. İrəvan qalası Ruslar tərəfindən ələ keçirilməsi rəssam Fransa Rubonun çəkdiyi rəsmdə əks olunmuşdur. İkinci Rusiya-Qacar müharibəsinin dövründə baş verən döyüşlər. 1826-cı il Şəmkir Ruslar qazandılar. 1826-cı il Gəncə yenə də Qacar ordusu Şimal Azərbaycanı tərk etdi, Ruslar qazandı. 1827-ci il Cavanbulaq Ruslar qalib gələrək Abbasabad qalasını ələ keçirdilər. 1827-ci il Sərdarabad Ruslar Sərdarabadı işğal etdilər. Cavad, Sadıq, Həsən xan üçün oxşar cəhətlər Rusların tabe olmaq təklifini rədd etmişdilər. Ruslara qarşı sonadək döyüşərək qəhrəmanlıqla həlak olmuşdular. Bunlar üçünün də oxşar cəhətidir. Təbrizin işğalı, sülh danışıqlarının başlanması. İrəvanın işğalından dərhal sonra Azərbaycanın cənubuna hücum edən Ruslar 1827-ci il oktyabrın ilk günlərində Makuxoy Mərəndi işğal etdi. 1827-ci il oktyabrın 13-də Təbrizi işğal etdi. Təbriz şəhəri idarə etmək üçün Rus zabitinin başçılığı ilə müvəqqəti idarəçilik yaradıldı. 27-ci il noyabrında Rusiya və Qacarlar arasında başlayan sülh danışıqları zamanı Rusiya aşağıdakı tələbləri irəli sürdü. Qacar qoşunu Lənkəranı tərk etsin, Qacarlar İrəvan Naxçıvan xanlıqlarını Rusiyaya güzəştə getsin. Qacar dövləti Rusiyaya böyük miqdarda təzminat ödəsin. Şah isə Rusların Azərbaycanın şimalından çıxmasını tələb etdi və böyük miqdarda təzminat tələb edərək danışıqları uzatdı. Təzminat məsələsinə görə danışıqlar uzanır və 1828-ci il yanvar 28-də Urmiya, 28-ci il fevralın 8-də Ərdəbil işğal edildi və bundan sonra Qacarlar İngiltərənin vasitəçiliyi ilə Rusiya danışıqlar bərpa etdi. Həmən danışıqlarda Abbasqulu Bakıxanov tərcüməçi kimi çıxış etmişdir. Qraf Paskeyeviçin Təbrizə daxil olması, Türkmənçay sülhü, Azərbaycanın bölüşdürülməsinin başa çatması. Müharibənin gedişində Osmanlı dövləti ilə müharibə təhlükəsi Rusiyanı Qacarlarla sülh müqaviləsi bağlamağa sürətləndirdi. Sülh danışıqları zamanı Rusiya hökuməti Şahdan Cənubi Azərbaycan ərazisinin də Rusiyaya verilməsini tələb etdi. Lakin danışıqlar nəticəsində Rusiyanın Azərbaycanın cənub ərazilərini işğal etmək planlarını əl çəkməsi 1828-ci il fevral ayında Türkmənçayda Qacarların 6 maddədən ibarət sülh müqaviləsini bağlaması ilə 2-ci Rusiya-Qacar müharibəsi və yaxud Azərbaycan işğalının 2-ci mərhələsi başa çatdı. Türkmənçay sülhünün müqaviləsinin şərtləri. Qacarlar dövləti Cənubi Qafqaza, Dağıstana və Şimali Azərbaycana olan ideallarından bir dəfəlik əl çəkdi. Cənubi Azərbaycan isə Qacarlar dövlətinin tərkibində qaldı. İrəvan, Naxçıvan xanlıqları Rusiya ihlaq edildi. Qacarlar Xəzər dənizinin Rusiyanın daxili dəniz olduğunu qəbul etdi. Xəzərdə hərbi donanma saxlamaq hüququ yenə də Rusiyaya verildi. Əhalinin İrandan Cənubi Qafqaza hərəkətinə icazə verildi. 15-ci maddədə qeyd edir, yəni ermənilərin rahat bir şəkildə Şimal Azərbaycana köçürülməsi. Qacarlar 20 milyon rubl təzminat ödəməli, bu məbləğin çox hissəsi ödənilənə qədər Cənubi Azərbaycan Rusiya işğalı altında qalmalıdır.
Rusiya Qacarlar dövlətindən istədiyi yerdə diplomatik nümayəndəlik açmaq, ticarət etmək, qarşılıqlı ticarət əlaqələrini genişləndirmək, yeni ticarət konsulluqları açmaq hüququ əldə edir. Gülüstan və Türkmənçay müqavilələrin oxşar cəhəti. Hər ikisi ədalətsiz müqavilə idi və başqa dövlətin ərazisini bölüşdürüldü. Qacarlar dövləti ilə ticarətdə Rus tacirlərinə imtiyazlar verildi. Xəzər dənizi yalnız Rusiya hərbi donanması saxlamaq hüququ aldı. Fərqli cəhətləri nə idi? Türkmənçay müqaviləsi ilə Naxçıvan, İrəvan Rusiyaya verilir. Yalnız Türkmənçay müqaviləsi ilə Qacarlar Rusiyaya təzminat ödədi və əhalinin Cənubi Qafqaza hərəkətinə icazə verildi. Və Türkmənçay sülhünün törətdiyi faciələr. Azərbaycan torpaqları və xalqının ikiyə bölünməsi rəsmiləşdirildi. Azərbaycanın dövlətçi gəlirlərinə ciddi zərbə vurulur. Azərbaycanın Şimal Rusiyaya, Cənubi isə Qacarların hakimiyyəti altına düşdü. Şimali və Cənubi Azərbaycan əraziləri arasında tarixi mövcud olan maddi-iqtisadi əlaqələr kəsilir. Azərbaycana çoxlu ermənilər köçürüldü. Və 1828-ci il martın 21-də Naxçıvan və İrəvan xanlıqları ləğv edilir. Onların yerində Erməni vilayəti adlı qondarma bölgə yaradıldı. 28-ci il ermənilərin kütləvi Azərbaycan torpaqlarına, o cümlədən Qarabağ və İrəvan xanlıqlarına köçürülməsi rəssam çəkmişdir öz şəkillərində. 1829-cu il Ədirnə müqaviləsi Osmanlı ilə Rusiya arasında bağlanır. Qaradənizin şərq sahilləri Ağska bir hissəsi Rusiyaya verilir. Bosfor və Dardanar boğazları Rus və Qərbi Avropa ticarət gəmiləri üçün açıq saxlanıldı. Osmanlı dövləti bütün Cənubi Qafqazın Rusiya tərəfindən işğalına təsdiq edir və rəsmən tanıyır. Osmanlı dövləti Cənubi Qafqaz eləcə də Azərbaycanın şimalına ermənilər köçürdü.